Bismillahirrahmanirrahim. Salatü vesselam ala Rasulillah wa ala alihi wa sahbihi wa man wala. Muhammad ibn Ismail al-Bukhari rahmetullahi alayhi. Seyyid Bukhari namlı kitabda ilim hakkındaki kitap bu. Bunun da tövendikki babtı mundaqdaydı. Eee ma'lum kishlər ilə masaz qılıb şu kishlər ilə ma'lum bir ilmi öyrətməsi haqqında. Səbəb başqılarının xata düşünəmsəki, yəni çünməsini çünəməmsəkin ənzərə bir bo'lak kishilarga so'zlamay bir bo'lak kishilarga so'zlashning mazmuni haqida dedi ali roziyallohu anhu shundaqa degan bu payg'ambarimiznin kuyov o'g'li to'rtinchi halifa kishilarga so'z qilib turinglar olloh va allohning rasulini inkor qilinishini xolomiizlar dedi demakchi o'g'ii yana bir rivoyatlarda

buni demak qo'zg'ab chiqishga bo'lmaydi yaxshi emas demakchi chunki amu kishilarning aql saviysi bo'lapmi tushunish maslsiz tushunish shu maslni o'zlashtirishda özlə, bu xalqning kishilarni iqtidori xilma xil o'xshamaydi bir odamlar bir odamniki tushunish miqdori o'lchami o'xshamaydi

xudo xudoning rasulini dinni inkor qilib so'rab bordig'an bu diniy zotlar Bundan marsalarni so'zlashga yaxshi emas Amirul mo'minin ali ibn abu Talib roziyallohu anhu bizga bu yerda so'z haqida bizga tusana bir yo'l yo'riq beryattid bu yerda. chunki odamning tabiatida aql qabul qilmagan narsani darhol tizlam inkor qiladi. Yani bir sen qilidi yana birsmurak kirimi sözlərini yıqışıldığan yazıçılar, natiqla məşuların birkə dəqiqət qılğan yaxşı. Amma İmam Buxari Rahmatullah alay bizə bu hədisni, bu sözni Ubaydullah ibn Musa hədis söylətbəyən idi dedi. Bu İmam Buxari-nin ki ustazlardan baş kərak bu adam Ubaydullah ibn Musa bu Muhammed el-Əbəsi idi. Bu ən vaxtdakı hədis rivayət qılğan ravilərdən tunca bu olub kopuda сахабыларының рәт тәртібі бойынша мүслед намылық кітап езген бүйік мұхаддис. Өзі әжірі әбіріз жегермен жылы әтрапыда туғылған нұрғын өлім алады нәдіс аңылыған бұл кіше. Имам Ахмет, Имам Бухарила бұл адамды оқыған. Шуға бұяда өзің ұстар шекілді бұны құп дәват ұды. Өлім алар растел, шенділек bəzərlər lakin beknaətəliqi aşqun şia idi deyib bəndaqmı deydi. Bula bu Abu Davudunki sözü ekan. Vaqt şialə, hərək şialəyə oxşumayıdı. Faqat Əli Rəzəllahunun onu bekrek köpdürüb yaxşı görəb qoyaq qılım şia deyib atılıb qaldaq. Lakin müşadəmə məsələn özün ibadətində zəifliqdə eyni vaxtdakı üylügə şəkildən şəxslərinə ki bir əcərlə 213-cü ilə ölüb getkən. Bu zətdə mə'ruf ibn xərrabuz deyən kişidən rivayet qılıbdı bu məsəlinə, bu hədisin, bu sözünə. Bu kişi məən vaxtidəki Muhammed Baqir, Muhammed Sadiq deyən böyük Əslanik ailə təvabbatı ilə münasibətli bolğan böyük kişilərdən biri. Çünki şuların şəqiqətə endəvirdik fəqih muhaddis buludu. Bu kişini Bolatçıyalarbek hörmətləyirdi. Bu kişinin şeyh Buhari də, Müslim də İbni Majə, Darimi, İbn Davud, sünnəni İbn Davud qətarlıq kitablarında bir riwayatı var, bir hədisi var. Özü Osman ibn Affan rəziyallahu anh-ın eyni vaxtı ki azad qardısı idi. Amma bu kişi 160-cı ildən 150-ci ilin aralığında ölüb getkən şəhidlənə aid kiçik birlə də çünki Məhəmməd Bakırın şəhid deyəndə. İndi dəisi alimlər bu adamın şənlik e, məqamında deyilən vaxtda hədisin e, qandallığını biz bilgili bilməyirdi. Bəzələ rastil deyilən, bəzələ şəhət deyilən, bəzələ aciz deyilən. Bu e, məsnə işte, oxşayır. Bu zət indi Abu Tufeyl dənə də rivayet qılıb atadı. Abu Tufeyl orqalı Əli Rəziyələrini oxudun. An Ənə mə Abu Tufeyl deyilən kişinin ayt məşhur kişidir. İsmi Amir ibn-i Vasiletil Kinani deyimiz. Bu sahabe. Sahabe. Bu kinane kabilesinden aynı vakti kinayet. Hadir cevap şair, fasahatlik, bir natkı, bir akıl adam. Bu sahabelerin açıda de Peygamberimizin en ahırda ölüp gitken bir din bir sahabe. Mutlak. Ha? Mutlak. Mutlak dediğimiz umum sahabelerin içi de en ahırda ölüp Hatta bu kishi kishilarga payg'ambarimizdi man hadis onlidim deydigan birdan bir qi bir qo'adi mani man deydi man man deb payg'ambarimiz o'lib ketgan vaqtida shu yetti yosh mezgildir ekanda yetti yosh sakkiz yosh mezgilida rasulullohni shu bir qitim ko'rgan ekan rasulullohni ko'rganligini unig ustiga sibatlab beradigan ə rasulların müstəmtə müstəmtə şəkildə kövgəndə deyib kiyimi ju olsa kiyimini bilən məna deyil amma kişilərin ətrafını bilən məqavatlığını kövən deyib şunaq deyəndə Peyğəmbər s.c.s. bu kişilər nə qədər kövgənliklə və aytdı. Məsələn jarona terapiyində hətta bu şü Mərvət tığının astı da bu həyə vaxtı da ömür qılıb atdığı məzərləri kövgənlikini müdə Hakik məzgilərdə Ali Rəziyullahun hu ilə bilə bolğan siyasi toqquşmaların ikən bizdə Ali Rəziyullahun hu tərəflər bulab qatnaşdı. Ali Rəziyullahun hu ölüb getdikdən kin, yenə yəni Məkkəyə gə qayıtib gəlib şurada e, axırq ömrü şurada bolğan. Peyğəmbər Əleyhissəlatu vesselamnı görəndim, bəndəy şəkildə deyə təhəttüğünün de, üstü deyə biləndik. De, de

özünü təqiqəndə mədədə mədə sözdən özünü toqqutdı. Deməkçi boğdumaz. Yuxarı qəbbədə, dünənki qəbbədə peyğəmbər sətəsm xalqın aqli qəbul qılınmıdı deyə məlum bir iş hərəkətini qırmasıq. Özünə səbəb bağna izahatıdır. Bugünkü bu hadisə peyğəmbər sətəsm xalqın aqli qəbul qılınmıdı deyə məlum kişiləri əsas qılıb məlum kişilərə e, demə vətdidə. Məsələn yux, Azər məaddəsi bilib çıxıq emiz. Bizə Saqib ibn İbrahim hadis söylətbərgən idi deyədi İmam Buxari. İmam Buxariyin böyük təsəssürü Saqib ibn Rahavi şü. Bu adam deydi bizə Muazib ibn İhsan belə. Muazib ibn İhsan bundan ittihamlıq ay vaxtdakı muhaddislərin təbiillər, təbiitə billə qatlımı kırdıqan kişi muhaddis. Bu kişi deydi məğa dadam hadis söylətbərgən idi deyədi. Dadam deyib təxirlik halatı deyədi. Ay vaxtdakı azimlərinin dadısı, balısı, uşukulları alim bir bir de, de bek ilim ügünüp ilim muzakir kılışıp baktilik turmuşta yaşayan kişiler bu bu kişinin ki ismi Sember namülen meşhur e, Ebi Abdullah deyip koydu yani ki e, Hişam ibn Ebi Abdullah Sember destuvai deyip destuvai deyişti ya de bir ahvazdan azalık İran'daki bir kişik bir yisa şu anda aynı vaxtı kiyim ki kiyim to'qib qo'ydi ay donglaq kiyim ki shu kiyimni akilib sotadi ekan ilm bilan shug'ullandi ham savdogar a vaqtida shu mazgillardaki cho'ng hafizladan bo'ladi bu odam katta hafizadam bo'ladi bularni tarjimasia o'tgan bu kishii bu qatoqilib dedi. Katadet bir dağım etse dosi diye ölüma başta öttü. Bu kişi dedi bizge Anas ibn Malik adı sözler peygan edi dedi. Raziyallahu anhu sahabe büyüklerdi. Hakikaten Peygamber aleyhissalatu vesselam ve Muaz bir tögege bir hayvanga min kişi vagan dedi. Yanmayan oturab bir bire. Peygamberimiz deyip de bu mu bu naiti bir büyük hislet. Peygamberimizle yanmayan bir de oturab. bədənin bədəni tiqişkən halətdə sual sorub ilm öyrünüb malğan. Mən aytdıq böyük bir bəxtlik səhabələ bu. Deyib də ey Muaz cəb deyəndə ki Muaz cəb elə də ləbbey ki ya Rasulullah və səadək. Bu münayət ilqürmə sözü qul qam sildə nə xidmətdə ki ya Rasulullah mən bəxtlikmən sizə xidmət qilish ilə deyilən məzmundakı gəplər. Peyğəmbərimiz də deyə Muaz ey Muaz degen diken. Yani Peygamberimiz bir adı işgitim Muaz, Muaz deyiş arkalık. Muaz'dan dikkatini çekip atıdı. Muaz ayette? Hürmet sözünü şiltip atıdı. Ne ayette? Kemterlik Ya Resulallah, hoş ne mi deyli ki? Hizmetleri ben bekliyar ben. Dep şunak deptu. bu ayet. Peygamberimiz deptu. Eşkandak bir adam, Lâ ilâhe illallah Muhammedur Resulullah kelimesini kalbinden ihlas bilan haqqiqi yürkünü toxtutup turib qanaat qığan halətdə deydi ken Allah Taala bu kişini devzəxə haram qıldı. Bu kişi devzəxə kirməyədi dedi. Muaz dedi ki ya Resulullah haqqı bir divət məymiş, gəpti bu xoşalulub bir xoşal biri, iç gülqaqalını içilib keçsən debdi payg'ambarimiz undaqda ular bu so'z ilan tayinib oladi ya'ni e, buning talifi bo'lgan ibodatlarni qilishdin bular oladi dedi ammo muaz roziyallohu anhu o'lab ketgan vaqtida gunoh degan nuqtadan bu so'zni xabar bergan bean balkim anasib malik keyin muozdan bo'lishi mumkin buni

A, bir qism ulamalar məsələn məsəl, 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 o şu gängirğanlıqdan bu mekkədə boğğan bu vaqe mekkə düşkən deyilə. Milletdə bu xata. Muaz bin Cəbəl Ənsari səhabə. Onda da peyğəmbər səsində Medinə kəğanına deyilgən oldu onda da bu. Bir qism ulamalar bu asilənin dəvzixi başqa kafirlərin başqa bununun da məqsəd kafirlərin dəvzixi deyə qoyğan. Bu qarışma, yenəyə qarış. Bu universitet keçiləndə gör qarşı onda da Ama en güçlü karışta Enver Şakkeşmeri en toğırsı La ilahe illallah Muhammedur Resulullah'ın resmi jürküden çıkırıp ıhlas edilen diyerde bunun talibini e, boyunca emel kılıdı. Kudanın buyruğu boyusunu do, e, toskan günahlarından yanıdı. Çünkü Allah subhanahu ve ta'ala e, tepsili, ibadet bablarını ayırım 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 bayan kılıp ütken. Bunu qayt, yəni təkrarlaş bu adı bihacət. Çünki özün təbii sağlam adamğa nisbətən ilbətqa vaxtda bu ibadətlə çoxum bu şoar la ilahe illallah Muhammedur Rasulullahınki astıq kirib gedir. La ilahe illallah Muhammedur Rasulullahı şənçilik, ixtilas ilə digər adamğa qayt bunu təkrarlab getiş başqa ibadətlərini. O bihacət digə məzmunda bu şənçini bəgən. Şimdi la ilahe illallah Muhammedur Resulullah bir dereğinin jildizi kötüge okşayış. Bütün ibadetlerinin ki kötüge Yani la ilahe illallah Muhammedur Resulullah'ın jürküden çıkarıp dümesinin kıygan her kanda ibadet makbul emez. Jildiz yok dereğinin her kanda mevi beğenmeydi, kökü O yeşil bulmaydı. Yani şunun okşaydı bu la ilahe illallah Muhammedur Resulullah kelimesi. Əta anvarçı Kəşmirə biadiki taynıvaldı deyiən məsəllənimü bu dərəcəsini aşırdıqan dərəcəsini götürdüyən bir qism yaxşı əməlləri qılışdın özünü sən susnışib qaldı do deyə qarqan. Onda da ta, biadiki taynıvaldı deyiənə bəli bir qism fərz əməllərləm qılıb nəpil ibadat sünnət əməllərini qınmay dərəcəsini aşırdıqan əməlləri qınmay bu şu la ilaha illallah ya ki bir qism berkitilgan parzlarlan mashg'ul bo'lib qolib mustahab amallarga sunnat amallarga nafli amallarga avollar kelib chiqishi mumkin rasulullohnin maqsadi ma shu balkim himmatlik oliy himmatlik yuqori darajani ko'zlaydigan manday bir terikchalikdasuahib qoludi degan maqsad deb mshu qarashlarni yakunlagan anvar shay

shunga musha hadislar bilan bog'lash orqali mshu yakunlarga kelgan bo'lishi mumkin endi bu bir yuz yigirma to'qqizinchi numrlik bu hadis bu hadisni yuqorigi hadis bilan bog'lanishliq imom buxoriy bizga musaddat hadis so'zlab bergan edi deb shunaqa deydi musaddad ismi musaddad ibn musarhad bu kishini tarjimali o'tgan bu kishi deydida bizga mutamar hadis so'zlab bergan mutamir hadis so'zlab bergan edi deydi mutamir i sulaymon ib tarxon degan kishi Buxshi en vaqtidagi do'ng'liq muhaddislardan uzrostil ishonjilik degan baholarga kirishgan. Ibadat bobida, ilim bobida shu vaqtdagi pir 106-yili tug'ilib, 187-yili bassira de'lib ketgan. Subyanovning oyna bilan ta'rifgan, bir yosh cho'kan debdi. Buxshi deydi, men dadamdan o'ngilgan edim, deydi, baxtlik ballash vaqtida. dadasiniki ismi sulayman Taymi degan bo'ladi sulaymoni Taymi degan bo'ldi e, bir mezgila sal taqdir masalasiga iib qo'yg'achqa e, buni shu bir xüsim, bir qism Banu Murra chiqqan deydi Tamim qilgan shubir Shu e, yerga kelib shu ui hurmatlab shu yerda dars o'tib e, keyingi mezgillarda shu mutlaq shu e, davrniki bir imom'a bir peshovasiga aylangan gap qilib sulaymonda rasjil ixlosman odamni ko'rmagan payg'ambar sallallohu alayhi vassallam to'g'iliq hadis so'zisaras rangilar o'zgarib ketadi dedi hurmat ijlol bobida ijlolibu terishchan mustahidlardin kechalarda shu xutanni tatida namoz o'qiydigan uxlamaydigan odamlar o'g'li bilan s mu Keçilər də məscidlər də oyunlib yürədilər ikən, birdən məsciddə, birdən məsciddə namaz qop. Keçən ayda ötküzügan mında zahidlar, zahidlə şu dövrdəki 143-cü ilə bəsiradı ölüb getkən. Bu zət deydi, "Amda de, anəsib də malikdən ağlığan edim" dedi. Bu bir sahabə, neçə qədəm ötdü. Bu kişi deydi, "Məngə zikr qılındı ki" deydi. Peyğəmbər (s.ə.s)lə Məvzıq mındaq deytdi ki. Bundaqda bu gəpni Muazdin birbaşa ağlımğanlılığını mı bildirirətdi ba. e, də bu gəptin? Yəni Muazdin ağlımğanlılığı mı çıxıb turyadı? Ehtimallıq var. Mağaşda bayan qılındı Muazğa Rasullah bundaq deyətdi. Gən qırğa vaxtıda Muazdin birbaşa ağlımğanlılığı mı çıxıb turyadı. Demək, kinq səhabələ dövrdə xil məşhur söz başı kərak bu. Peyğəmbərimiz Muazğı deyiən sözdə Kim Allahqa heç nəsənin şirik kə tömək quçquşalarsa, Allahın öz uğuru barədəse, cənnət kirdo deyəndə Muaz haqqını bir xoş qılmayatmayım ya Resulullah desəy ya Resulullah yaq. Mən ular sözgulam toyunu bilistin, mən sözgulam yolunu bilistin, mən Ənsərəmə deyen. Onda da bunun şərisi başda ötdü demək bunun münasibətlik fərz əməllər, nəpil əməllər, müstəhib əməllər qılmay dərdisini götürdüyün işlərdən özü sus muammil buq qılışdın ensəymə deyə şunaq deyən deməkdir. Bəzi rivayətlərdə kilincə yox, ulanı öz məyli qoyub qoyğan ula yaxşı əməllər bəsləsın he deyib məndaq bir rivayət gələn deydi peyğəmbərimizdə. Sallallahu alə nəbiynə Muhamməd və aləhi və səhbihi əcməin.